Ölkəmizdə vaksinasiya prosesi sürətlə davam edir. Bugündən jurnalistlərin də COVID-19 əleyhinə vaksinasiyasına başlanıldı. Jurnalistlərin vaksinasiyası Mətbuat Şurasının binasında həyata keçirilir. Çox yaxşı hiss edirəm. Heç bir fəsadım, problemin görmədim. Əvvəlcədən də ölçdülər temperaturu, təzyiqi. İndi də heç bir yan təsirimi deyim, nəsə özümdə bir narahatçılıq, heç bir şey hiss eləmirəm. Mən də bayaq vaksin olundum. Koronavirusdan yəni qorunmağın, bu bəladan qurtulmağın tək çarəsi də yəqin ki peyvənd olunmaqdır. Ona görə də hər kəsə də məsləhət görürəm ki, gəlsin, vaksin olunsun. Fikirləşirəm ki, ümumiyyətlə kollektiv immunitet yaranana kimi hamı eləməlidir, hələ ki hər şey qaydasındadır. Azərbaycan Mətbuat Şurasının sədri Əflatun Amaşov Real Televiziyasına müsahibəsində bildirdi ki, indiyədək bizə redaksiyalardan təqdim olunan siyahıda peyvənd olunmaq istəyən jurnalistlərin sayı 200-ə yaxındır. Və biz çalışacağıq ki, jurnalistikada yaşı 18-dən yuxarı olan bütün əməkdaşlar peyvənd olsunlar. Adətən bizim razılığımıza əsasən gün ərzində təqribən 50-dən 100-ə qədər jurnalist vaksinasiya oluna bilər. Hələ bu ilk gündür. Təqribən 60-70 nəfər bugün peyvənd olunacaqdır. Ümumiyyətlə, son zamanlar jurnalistikada əsas mövzu koronavirusla bağlı olan mövzular sırasındadır. Və bizim jurnalistlərimiz gün ərzində bir və bir neçə nəfərlə görüşürlər, onlardan məlumat alırlar və cəmiyyəti məlumatlandırırlar. Yəni, onlarla təmasa girirlər. Və sonra onlar evlərinə qayıdırlar, kollektivlərinə qayıdırlar. Belə bir məqamda əgər onlar informasiya aldığı insanlardan yoluxurlarsa, həmin o virus evlərinə gətirirlər, kollektivə gətirirlər və bunların qarşısını almaq üçün ilk növbədə jurnalistlərin də koronavirus peyvənd olması kifayət qədər vacibdir. Qeyd edək ki, təbibdən verilən məlumata görə indiyədək səyyar briqadalar vasitəsilə minə yaxın vətəndaş vaksinasiya prosesində iştirak edib.